Qarabağ klubu UEFA Çempionlar Ligasında ilk maçına çıxıb. Köhlən atlar ikinci təsnifat mərhələsi çərçivəsində Cəbəl Tariqin Lincoln kollektivi ilə üz-üzə gəlib. Victoria stadionunda keçirilən görüşdə hesabı Ağdamlılar açıb. İlk hissiyə əlavə olunan dəqiqələrdə Juninho qırmızı şeytanların qapısını dəqiq nişan alıb. Qarabağ fasiliyə minimal üstünlüklə yollanıb. Ağdam təmsilçisi ikinci yarıda da üstünlüyü əldən verməyib. Görüşdə son nöqtəni Toral Bayramov qoyub. Lincoln Qarabağ 0-2. Qeyd eləyək ki, tərəflər arasında cavab maçı iyulun 30-u Tofiq Bəhrəmov adına Respublika stadionunda baş tutacaq. Qarşılaşmanın start fiti saat 20-də veriləcək. Əlavə eləyək ki, Qarabağ Lincoln səddini keçəcəyi təqdirdə Bolqarıstanın Ludogorets, Belarusun Dinamo cütünün qalibi ilə qarşılaşacaq.